44 günlük vətən müharibəsi zamanı şəhidlik zirvəsinə ucalan Vüsal İsmailzadənin adına inşa edilən xatirə bulağının açılış mərasimi keçirilib. Şəhidin xatirəsi Bakının Xəzər rayonu Buzovna qəsəbəsi Albalıq massivi Məmməd Namazov küçəsi ünvanında əbədləşdirilib. Vüsal İsmailzadənin ailə üzvlərinin, döyüş yoldaşlarının və qazilərin, həmçinin ziyalıların da iştirak etdiyi açılış mərasimində onun xatirəsi qürurla anılıb. Qeyd edək ki, Bulaq məhəllə sakinləri Bəhruz Nurullayev, Vüqar Fərəcov və Əsəd Məmmədov tərəfindən salınıb. Vüsal bizim çox yaxın bir qardaşımız idi. Vətən uğrunda canım fəda elədi. Bugünkü gündə bu bulağın açılışında bu qədər sakinlər. Yəni başda Bəhruz əsas təşkilatçılığı Bəhruz eləyib. Əsəd, Vüqar, hamısına böyük təşəkkürümüzü bildiririk, minnətdarlığımızı bildiririk. Bütün əziyyəti olanların hamısının qarşısında baş əyirik. Var olsunlar, Allah canlarını sağ eləsinlər. Yəni bütün məhəlləmiz Vüsalla fəxr eləyir. Şəhid Vüsal qardaşımıza Allah rəhmət eləsin. Bütün şəhidlərin qarşısında baş əyirəm, anaların, atalarının qarşısında baş əyirəm. Yaxşı belə bir övlad böyüdüblər. Vətəninə layiqlə, prezidentinə layiqli bir övlad oldular. Allah şəhidlərimizə rəhmət eləsin. Allah şəhidimizə rəhmət eləsin. Qazilərimizə şəfa versin. Bu bulağın tikilişində, gedişində Bəhruz qardaşımız, Əsəd qardaşımız, Vüqar qardaşımızın da Allah canını sağ eləsin. Bu tək bir bulaq deyil, bir neçə dənə bulaq tikiblər. Allah razı olsun, birində bizim məhləmizdə dişdi. Vüsal İsmailzadə sentyabr ayının 27-sində vətən müharibəsi başlayanda əskər yoldaşları ilə birlikdə əvvəlcə Füzuli, Cəbrayıl və Zəngilan rayonlarının işğaldan azad olunmasında böyük şücaət və qəhrəmanlıq göstərib. Oktyabrın 22-sində isə o, Xocavənd istiqamətində gedən döyüşlərə qatılaraq əskər yoldaşları ilə birlikdə raket atəşinə tutulur və yaralanır. Maşın yaralıları aparmağa gələndə Vüsal əskər yoldaşlarının maşına mindirilməsində köməklik göstərir. Ona özünün maşına minməsini təklif etsələr də Vüsal onun daha çox yardıma ehtiyacı var deyərək öz yerinə digər əskəri mindirir və növbəti kömək üçün maşının gəlməsini yaralı dostlarını tək qoymamağı seçir. Yaralı halda çoxlu qan itirdiyindən Vüsal növbəti maşınla hərbi hospitala çatdırılana dək şəhidlik zirvəsinə ucalır. Oktyabrın 17-si 19 yaşına yenicə qədəm qoyan Vüsal cəmi 3 gündən sonra oktyabrın 21-i şəhadətə qovuşur. Vüsal İsmailzadə vətən uğrunda və Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Yox, əslində o hər dəfə müharibədən zəng eləyəndə elə bizə, əksinə bizə elə o qədər ruhi yüksəkliyi verirdi oradan zəng eləyəndə. Həmişə dedi ki, ana, sən sevin ki, biz torpaqları ala-ala gedirik. Yəni o qədər fəxr eləyirdi. Hər dəfə, hər bir torpaq alınanda zəng eləyirdi. Deyirdi, ana, artıq Cəbrayılı keçmişik, indi Zəngilanda yox. Son döyüşlərdir, Xocavənd uğrunda döyüşlərdə şəhid olub. Yəni o qədər fəxr edirdi ki, də əskər idi, əskərlikdən elə bir onu cəbhəyə getdi. Elə 27-sindən müharibədə idi. Fəxr edirdi, həmişə deyirdi ki, ana sən sevin, sevin, ağlama inan. Sevin ki, biz torpaqlarımızı azad edirik, alırıq. Təbii ki, heç bir bacı istəməz ki, şəhid bacısı olsun, qardaşı yanında olmasın. Amma mən bugünkü gün bütün qardaşlarımla tək Vüsalımla yox, bütün şəhid qardaşlarımla fəxr edirəm. Mənim belə qardaşlarım var. Öz qardaşımı itirdim, amma neçə qardaş qazandım özümə. Allah şəhidlərimizə rəhmət eləsin, Allah Vüsalına da rəhmət eləsin. Bulağın burada qoyulmasını çox mən yüksək qiymətləndirirəm. Çünki Vüsalın burada çoxlu sinif yoldaşları var, çoxlu yoldaşları var. O, həm şey yoldaşları ilə ünsiyyətdə idi, yoldaşları da onu çox istəyirdi. Allah rəhmət eləsin cəmi şəhidlərə, Allah şəfa versin qazilərimizə, vətənimiz sağ olsun. Çox belə yaxşı uşaq idi, xarakterəcən həqiqətən çox mehriban uşaq idi. Amma ki, dərslərdə biraz zəiflik göstərirdi. Tarix dərsində mən məcbur eləyirdim onu ki, Vüsal, heç olmasa dərsi öyrənmirsənsə, müəyyən qədər xronologiya öyrən, o illəri, hadisələri öyrən, gəl lövhədə yaz. O da həmişə
gəlib yazırdı 8 dənə 10 dənə xronologiya. Orada mütləq öz ad gününü yazırdı, doğum təvəllüdünü yazırdı. Uşaqlar gülürdülər. Mən də deyirdim ki, niyə öz ad günümü yazırsan axı? Bu nəyə lazımdır? Deyirik, müəllim, mənim də ad günüm elə mənim üçün tarixdir də, bir tarixdir. Həqiqətən də bax tarixdir. Bax indi orada Müsalımızın ad günü də var, şəhadət günü də var. Allah bütün şəhidlərimizə, cəmi şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Vallahi onların timsalında, onların sayəsində biz öz torpaqlarımıza qovuşmuşuq. Biz azad surətdə yaşayırıq, sevinirik ki, bizim torpaqlarımız əlimizdədir. Qarabağı geri qaytara bilmişik. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Qeyd edək ki, Vüsal İsmayılzadə Xəzər rayonunun Buzovna qəsəbəsi Albalıq masivində elə evlərinə yaxın ərazidə yerləşən 322 nömrəli tam orta məktəbdə düz 11 il ərzində təhsil alıb. Bugün Vüsalın anası Lalə xanım İsmayılzadə sözü gedən məktəbdə rus dili fənnindən dərs deyir. İndi İsmayılzadələr ailəsinin tək arzusu, amalı var. Onlar Vüsalın adını yaşatmaq, oxuduğu orta məktəbə onun adının verilməsini diləyirlər. Çatdıqca vətənim elim nəzərə, təbiyyətdə mənə heyran göründü, heyran göründü.